Müasir dövrdə həyatımızın hər bir sahəsi davamlı dəyişikliklərlə müşahidə olunur. Bu dəyişikliklərə uyğunlaşmaq üçün isə insanın öz düşüncəsini, təfəkkürünü düzgün istiqamətdə dəyiştirməsi vacib şərtdir. Cəmiyyətin bütün sahələrində, istə sosioloji, istə, istə mədəni sahəsində təhsilin inkişafı böyükdür. Təhsilin inkişafı isə müəllimlərin peşəkarlığına birbaşa əslidir. Hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Veriləşimizin bu sayında biz müəllimlərin peşəkarlığının artırılması üçün keçirilən sertifikatlaşdırma imtahanlarının nəticələrindən və Məlmə işə qəbulu üçün keçiriləcək olan müsabiqədən danışacağıq. Verilişimizin mövzularını müzakirə etmək üçün qonağımız da var. Qonağımız Naxtəxan Muxtar Respublikası Təhsil Nazirliyinin əməkdaşı Mətnəd Əliyev adır. Mətnəd xan, xoş gəldiniz si, verilişimizdə. Mətnəd xan, ilk olaraq mən başlamaq istəyirəm ki, müəllimlərin sertifikasiya imtahanının nəticələrinə danışaq və ilk olaraq bir sual ünvanlamaq istəyirəm sizə. Ümumiyyətlə sertifikasiya məsələsi dünya təcrübəsində var. Yəni bizdə ilk dəfə keçirilməsinə baxmayaraq bu artıq bir təcrübə halını alıbdır. Bəs Sertifikat imtahanı keçirilməsinin əhəmiyyəti nədir? Çox böyük əhəmiyyəti var. E, zamanın tələbidir. Bugünkü e, innovasiyaların tətbiqi, yeni təlim üsullarının tətbiq olunması, e, ümumiyyətlə Azərbaycan Respublikasında ümummilli liderimiz tərəfindən həyata keçirilən təhsil islahat proqramının nəticəsi olaraq e, təhsil verənlərin də artıq e, test və müsahibə mərhələsindən ibarət olmaqla növbəti imtahanlara cəlb olunması, onların bilik bazarı vərdişlərinin yoxlanılması, bilik səviyyələrinin yoxlanılması, dünya görüşlərinin yoxlanılması, öz üzərlərində peşəkarlığ səviyyələrinin artırılması məqsədi ilə məhz bu təhsil islahat proqramının son nəticələrində artıq tətbiq olunmağa başladı. Həm də bu proses müəllimlər sövq eləyir daha da öz üzərlərində işləsələr. Bəli, əlbəttə ki, bu ə, Təhsil olanların sertifikatlaşmasının müsahibə mərhələsi bu gün davam edir. Artıq test mərhələsi 14 yanvarda başlayıb 12 apreldə başa çatmışdır. 5412 nəfər test mərhələsindən test mərhələsinə cəlb olunmuşdur. Ayrı-ayrı -ayr fənlər üzrə müxtəlif saylarda müəllimlərimiz test mərhələsindən keçmişdilər test mərhələsindən keçənlər isə sertifikasiyanın ikinci mərhələsinə buraxılmışdılar. İkinci mərhələsi isə müsahibə mərhələsi adlanır. Bunun üçün sertifikatlaşdırma şurası tərəfindən xüsusi komissiya yaradılmışdır. İki komissiya video çəkiliş aparılmaqla təmin edilirlər. Həmin mərhələdə müəllimlərimizin həm peşəkarlıq səviyyəsi yoxlanılır, həm də onların milli mənəvi dəyərlər əsasında Iı, dünya görüşlərinin formalaşmasına təsir edən amillər onların mütaliə qabiliyyətləri, onların öz ixtisasları üzrə təsirlərini hansı yollarla artırmaları, bütün bu məsələlər müsahibə mərhələsində üzə çıxır. Belə desək, test mərhələsində müəllimlərin nəzəri bilikləri yoxlanılırsa, müsahibə mərhələsində onlar həm də praktik cəhətdən yerinə yetirirlər. Çünki orada bir neçə kriteriyalar mövcuddur. Bəli. Müsahibə mərhələsi 5 kriteriya üzrə qiymətləndirilir. Müsahibə mərhələsində ən yüksək bal, ən yüksək bal 40 baldır ən aşağı yəni keçid balı 20 baldan 40 bal arasındadır. Təbii ki, müsahibə mərhələsi 5 kriteriya əsasında formalaşdırılır. Pedaqoji pedaqoji prosesi təşkil etmək, tədris proqramı üzrə yerinə yetirmək ünsiyyət bacarığı, müəllimin pedaqoji prosesi təşkil etmə bacarığı, auditoriya dərslər çatdırma atölyo... bacarığı, bəli, bəli, əlbəttə, ilk növbədə onların dərsi necə təşkil etmə bacarığı yoxlanılır bu zaman onların bir nümunəvi dərs demələri onlardan ricay edilir. Hər bir müəllim üçün 20 dəqiqə bəs eləyir ki, bizə müəllimin sinifdə yeni təlim üsulları ilə tədris prosesini necə təşkil etməsinə biz şahid olaq. Bəs e, müsahibə mərhələsində e, üzr istəyirəm, müsahibə mərhələsində şəffaflıq necə təmin olunur? Müsahibə mərhələsində də test hər iki mərhələdə, həm testdə, həm də müsahibə mərhələsində video çəkilişlər aparıldığı üçün bütün proseslər video vasitəsilə, çəkiliş vasitə, kamera vasitəsilə müşahidə olunur. Müəllimin içəri girdiyi, daxil olduğu vaxtdan ta ki qiymətləndirmə verilənə vaxtına qədər video çəkilişlər aparıldığı üçün onlar 5 il müddətində həmə video çəkilişlər saxlanılır. Əgər kiminsə e, bir narazılığı, kiminsə qiymətdən narazılığı olarsa, həmin video çəkiliş vasitəsilə ümür üzə çıxarılır və e, müəllimlərin e, belə deyək də e, sorğuları cavablandırılır. Çox bizə çox xoş haldır ki, bu günlərsə artıq e, bu günkü prosesdə bioloji müəllimlərinin sertifikatlaşma prosesi başlayıbdı. İndiyə qədər riyaziyyat, Azərbaycan dili ədəbiyyat, ingilis dili tarix ibtidai sinif müəllimlərinin sertifikasiyası müsahibə mərhələsi başa çatıbdı. Bu mərhələ ərzində təcrübə göstərir ki, test mərhələsində özünü doğrultmuş müəllimlər müsahibə mərhələsində çətinlik çəkmirlər. Müsahibə mərhələsində belə deyək, indiyə qədər bizi qane etməyən, yəni belə deyək, kəsləm, yəni müsahibə mərasindən keçməyən müəllimimiz yoxdur. Ə, ümid eləyirik ki, bu proses axıra qədər belə davam eləyəcək. Çünki ə, test mərhələsində öz sözünü deyən müəllim kifayət qədər ə, bacarığa, biliyə, vərdişə malik olan, peşəkarlıq səviyyəsi yüksək olan müəllimlərimiz həmin test mərhələsindən ə, özlərini doğrultdular və müsahibə mərhələsində də bunu təsdiq edə bilərlər. Əslində uzun müddət pedaqoji fəaliyyətə məşğul olan müəllimlər üçün ə, müsahibə mərhələsi o qədər də çətin olmur. Burada əsas məsələ düşür gənc müəllimlərin üzərinə, elə deyim uzun müddət peşəkarlığ səviyyəsi yüksək olan savatlı, qabiliyyətli müəllimlərimiz də var ki, bu gün yaşlı müəllimlərimiz belə deyək onlara, hər hansı 62-63 yaşına qədər olan adamlar müəllimlərimiz, təhsil verənlərimiz sertifikasiyadan keçmişdir. Onların ıı, içərisində gənc müəllimlərimiz daha fəal mövqe tuturlar. Nəinki yaşlı müəllimlərimiz Nə, nəyə görə? Çünki təbii ki, yeni texnologiyalardan istifadə, innovativ proseslərin təşkili, yeni texnologiyaların tətbiqi gənc müəllimlərdə daha səmərəli alınır. Ona görə sössüz ki, bu dövrün zamanın tələbidir. Bu gün deyək 63 yaşlı müəllim elektron lövhədən zəif istifadə eləyirsə və yaxud da ki bunu kömək vasitəsi ilə eləyirsə, bu da təbii haldır. 63 yaşında müəllimin elektron vasitələrdən, elektron resurslardan təbii cəsməmlərə baxanda, təbii ki. təbii ki, onlarda biraz çətinlik yaranır. Amma buna baxmayaraq onların təcrübəsi daha çoxdur. Onlar dərsə o qədər gözəl izah eləyirlər ki, bizim onlara belə deyək də ə qəsüür tutmağa, onların ə, biliyinə şübhə etməyə ə, ehtiyacımız qalmır. Onlar çox özlərinə çox yüksək səviyyədə doğruldan müəllimlərdir və bunu da müsahibə mərhələsində təsdiq edirlər. Amma bu günün gənc müəllimlərimiz də var ki, bunu da danmaq lazımdır ki, gənc müəllimlərimiz ə, müasir təhsil usullarından çox yüksək səviyyədə istifadə eləyirlər və onu da dərs prosesində, müsahibə prosesində təsdiq edə bilirlər. Mətatramqeydə də şey. e, Səsləqəs imtahanlarının test mərhələsi artıq başa çatdı. Bizə maraqlıdır, həmçinin tamaşaçılarımıza da maraqlıdır ki, test mərhələsində ortaya çıxan əsas məsələlər nə idi? Yəni belə deyim, daha açıq şəkildə ifadə eləmək istəyirəm, hansı fənn müəllimləri sualların çətinliyinə narazılıq bildirdilər? Yox, sualların çətinliyindən narazılıq bildirən müəllimlərimiz mənə elə gəlir ki, olmayıb. Olsa belə, təbii ki, biliyi ilə, savadı ilə ə pis şişarlıq səviyyəsi ilə səviyyəsi nisbətən aşağı olan müəllimlər onlardan narazılıq eləyə bilərlər. Bizə rəsmiən deyək ki, müraciət elənməyibdi ki, mən deyək ki, test mərhələsindən narazıyəm. Lakin e, test mərhələsində kifayət qədər biliyə malik olan, öz peşəsini sevən, öz peşəsinin e, peşəkərlə üzrə bilik bacarığına malik olan müəllimlərimizin hamısı demək olar ki, test mərhələsindən yüksək səviyyədə keçiblər. Əb bu bu e, ixtisaslar üzrə indiyə qədər keçən ixtisaslar üzrə ən yüksək peşəkarlıq səviyyəsini nümayiş etdirən ingilis dili müəllimləri. Bəs ən aşağı Əmə açığı e, fiziki tərbiyə müəllimlərimiz e, biraz aşağı səviyyə göstəriblər. Bəs, yəni müəllimləri bura daxil edə bilərəm, yox? Bəli, ki, ibtidai sinif müəllimlərimiz də təəssüflər olsun ki, onların içərisində ən çox zəyif nəticə göstərən. Ən çox kəsən müəllimlər də hətta deyə ola bilərəm. İbtidai də sinif müəllimləridir. Bəli, bir də e, fiziki tərbiyə müəllimlərini vurub. Amma fiziki tərbiyə müəllimləri də ondan da gəleyim ki, bundan əvvəlki e, müsahibə mərhələsində komissiya sədri kimi deyə bilərəm ki, 97 nəfər keçmiş fiziki tərbiyə müəllimindən müəllimləri həqiqətən bizi çox təcrübləndirdilər. Çünki onların bilik səviyyəsi, savadı, qabiliyyəti, dünya görüşləri bizi çox təəccübləndirdi. Çünki 97 müəllimimiz belə deyək də, əsl fiziki tərbiyə müəllimidilər. Məsadətdə görək dilisə ki, He. ən yaxşı nəticə göstərənlər ingilis dili müəllimləri idi. Yəni ingilisini tədris edən müəllimlər. Ə, ən aşağı isə ibtidai sinif müəllimləri və B fiziki tərbiyə müəllimləri. Bəs ə, mən soruşmaq istərdim, ən aşağı nəticə göstərmək niyədən irəli gəlir? Yəni nəyə görə ibtidai sinif müəllimləri və İbtidai sinif müəllimləri aşağı nəticə göstərir? Aşağı belə deyək də, aşağı göstərmək yox, ibtidai sinif müəllimlərinin sayıdır. Çoxdur. Yəni başqa fənlərdən fərqli olaraq, başqa fənlərdə deyək ki, 600düsə, 500düsə müəllimimizin sayı, ibtidai sinif müəllimlərində 1600dür. Bu 1600 müəllimin təbii ki, belə götürəndə orta səviyyədə nəticə göstərmişlər, pis nəticə də göstərməyiblər. Lakin təbii ki, o say çoxluğuna görə də fərqlidir onlar arasında. Deyək ki 300 400 ingilis dili və yaxud da 500 bioloji 2 300 bioloji ə 300 tarix müəllimi arasında göstərilən nəticə ilə 1600 nəfər arasında göstərilən nəticədə sözzüz ki, fərq olacaqdı. Bu fərqin bir hissəsi bundan irəli gəlir. Bir hissəsi də digər hissəsidən təbii ki, müəllimlərin peşəkarlığ səviyyəsinin aşağı olmasıdan Belə deyək də ibtidai sinif müəllimlərinin məktəblərimizdə daha çox cəmlənməsindən, belə deyək, məktəblərimizdə ibtidai sinif müəllimlərinin hələ müstəqilliyin ilk dövrlərində siz də təsdiq edirsiniz ki, belə deyək də, testdən kənar qəbulların nəticəsində testdən kənarçı qəbullar olurdu o vaxtı e, ali məktəblərin öz ixtiyarındaydı e, testdən kənar qəbul və ona görə də e, testdən kənar qəbul olunanların e, nəticəsində də ki bu zəiflik ibtidai sinif müəllimlərində üzə çıxdı. Və e, buna görə də müəllimlərimiz yəqin ki növbəti sertifikasiyaya qədər öz özərlərində inanırıq ki çalışacaqlar, güclü öyrəyəcəklər, öyrənəcəklər və öz ixtisaslarının artırılması qeydinə qalacaqlar. Bunun üçün həm müəllimlər institutu tərəfindən, həm Naxçıvan Dövlət Universiteti tərəfindən müəllimlərimizin peşəkarlıq səviyyəsinin yüksəldilməsi üçün müxtəlif müddətli kurslar təşkil, kurslar kurslar təşkil olunur, təşkil olunur ixtisas artırma kursları təşkil olunur, artıq onlar başlayıblırdılar. Ona görə də müəllimlər Bəli, müntəzəm təşkil olunur. Bəli, müntəzəm təşkil olunur və onlar say etibarı ilə 30 müəllim ə 90 müəllim bu şəkildə həmin ixtisas artırma kurslarına cəlb olunur. Bundan başqa kurikulum kursları tə tədris olunur, təşkil olunur. Kurikulum kurslarını sevindirici halda ki, bizim yüksək nəticə göstərmiş müəllimlər özləri təşkil eləyirlər, öz məktəblərində təşkil eləyirlər, təhsil şöbələrinin təşəbbüsü ilə bir rayonun müəllimləri arasında təşkil eləyirlər. Yəni məktəblər müəllimlərimiz başqa yerə getmək şərti ilə deyil, öz rayonlarında, öz məktəblərində həm kurslara cəlb olunurlar və ə, inanırıq ki, növbəti sertifikasiyada ibtidai sinif müəllimlərində həmin fərqi aradan qaldıracaq. Bir məqamı da qeyd etmək istəyirəm ki, sertifikasiyanın elan olunduğu bir müddətdə, yəni yanvar ayında Bən. biz distant təhsildə ə, təhsil gedişatını davam etdirirdik və bu ə, bu prosesə nə qədər təsir göstərdi? Distant ki, təhsil. Təbii ki, pandemiya dövrü bizə çox şeyi öyrətdi. Pandemiya dövrü bizə çox Yəni belə deyə bilərəm, müəllimə bir növ hazırlıqsız yaxalandı mı bu prosesə yoxsa yox? Qazandırdı. Pandemiya həm pandemiya dövrü, həm sertifikatlaşma dövrü üst-üstə düşdüyünə görə təbii ki, müəllimlər öz üzərlərində işləməyə başladılar və bunun üçün ə, düşünürəm ki, yetərincə onların zamanı oldu bu prosesdə özlərini doğrultmaq üçün, təsdiq eləmək üçün hazırlaşmağa və əlavə materiallar oxumağa, kurslara cəlb olunmağa, kurslara getməyə. Bütün bu proseslər ilə göstərdi ki, fənlər üzrə keçən müəllimlərimizin sayı sübut elədi ki, bəli, müəllimlərimiz yetərincə savada qabiliyyətə malikdilər. Olmayanlar isə təbii ki, növbəti sertifikasiyada onlara 1 il vaxt verilibdi bir il ərzində onlar öz biliş bacarıq vərdişlərini daha da artıracaqlar, peşəkarlıq səviyyələrini yüksəldəcəklər. İnanırıq ki, növbəti sertifikasiya təşkil olunarkən bu, bu ilki proseslərdə üzləşdiyimiz çətinliklərlə üzləşməyəcək müəllimlərimiz. Sertifikasiya imtahanının hər iki mərhələsini keçən müəllimlər təbii ki, 5 il daha pedaqoji fəaliyyətə məşğul olacaqlar. Bəs keçə bilməyənlə nə olacaq? Yəni irəldəki bu proses necə tənzirlənəcək? Bəli, 5 il müddətində sertifikatlaşmadan ə, keçən müəllimlər 5 il ə, təhsil vermə hüququ ilə təmin olunurlar. Ə, sertifikatlaşmadan üzürlü və üzürsüz səbəbdən çıxışmayanlar və yaxud da ki, keçid balını toplamayanlar üçün növbəti il, 1 il müddətində mühlet verilmişdir. Onlar 1 il müddətində öz peşəkarlığ səviyyələrini yüksəltmək üçün müxtəlif kurslara cəlb olunacaqlar işə yerlərinə səviyyələrini artırmaq üçün fürsətçi gedib oxuyacaqlar, öz zərələrində çalışacaqlar və inanılır ki, növbəti il onlar sertifikasiyadan müvəffəqiyyətlə keçəcəklər. Təkrar sertifikasiyadan keçməyənlər isə sertifikasiya sertifikatlaşdırma qaydasına əsasən Azərbaycan Respublikası Əmək Məcəlləsinin 70-ci maddəsinin çi bəndinə onların əmək müqaviləsinə xitam veriləcək. Bir də bu sertifikasiya imtahanlarının hər ki mərhələsindən keçən Bəlim. Müəllimlər və keçməyən müəllimlər arasında bir fərq istəyirəm izah edəyəsiz. Keçməyən müəllimlər tədris prosesində deyək ki, hansı mənfəələrlə qarşılaşa biləcəkmi? Belə deyim, yəni hər hansı bir müəllim ümumi təhsil məktəbində 18 saat dərs deyirdisə, imtahandan keçə bilməyən müəllim ki, o keçməkdirsə... dərs saatları kəsiləcək yəni müəllimə. Bəli, təbii ki, onlarda yəqin ki, dərs saatlarının verilməsində məhdudiyyət qoyulacaqdır. Ya bu orada göstərilibdi belədir. Mütləq göstərilibdi. Və əlbəttə ki, biri var ə, ə, 99 bal toplayan müəllim, biri də var ə, 18 bal toplayan müəllim. Sizcə kimə daha çox dəstək vermək lazımdır? Bu birbaşa ona təsir göstərəcək. Əlbəttə ki, göstərməlidir və Təmik. bu ə, sosial ədalət deməkdir. Hər bir cəmiyyətdə sössüz ki, ə, savadı, qabiliyyəti, peşəkarlığı səviyyəsi yüksək olanlara qiymət verilir. Bu bütün dünyanın hər yerində belədir. Buna görə də bizdə də bunun vaxtı çatıbdı. Artıq dövrün zamanın tələbi bunu tələb eləyir bizə. İndi peşəkarlıq səviyyəsi yüksək olan, yüksək texnologiyalardan baş çıxaran, elektron lövhədən yüksək səviyyədə istifadə edən, kompüter texnologiyalarından yüksək səviyyədə istifadə edən, yeni təlim metodlarını mənimsəyən müəllimlərə ehtiyacımız var. Bizim bu günkü cəmiyyət bunu tələb eləyir. Bugünkü şagird o bu tələb edir. edir. Şagird yönümlü olduğu üçün, e, kurikulum təlimi şagird yönümlü olduğu üçün e, tələb edir ki, e, şagirdə daha çox məlumat versin müəllim. Ona görə də e, hər bir cəmiyyətin müəyyən mərhələsində müəllimlərin peşəkarlığ səviyyəsinin artırılması vacibdir. Müəllimlərin işə qəbul olması üçün təşkil olunan müsabiqələrdən danışsaq, bizə məlumdur ki, bu yaxınlarda da Gözlənilən Təhsil Nazirliyi tərəfindən elan olunacaq müəllimlərin işə qəbulu üçün müsabiqə və o da məlumdur ki, 2018-ci ildən artıq nazir kabinetin müvafiq qərarı ilə müəllimlər imtahan verməklə pedaqoji fəaliyyətə başlayırlar. Mən istəyirəm bu prosesin necə aparılması barədə danışaq və indiyə qədər nə qədər müəllim məs müsabiqə yolu ilə pedaqoji fəaliyyətə başlayıb. Bugünkü cəmiyyətimizin ən böyük nailiyyətlərindən biri də təbii ki, dövlət təhsil məsələlərində işləyən müəllimlərin işə qəbulunun müsabiqə yolu ilə aparılmasıdır. Sözsüz ki, bu da Maxtəbəli Təhsil Nazirlər Kabinetinin müvafiq qərarına əsasən artıq 18-ci ildən bu prosesə başlanılıb. E, bu çox böyük yüksək e, bizə e, ümidlər verir və müəllimlər məktəblərimizin yüksək peşəkarlıq səviyyəsi səviyyəsində müəllimlərlə təminatını e, əsas təminatına e, zəmanət verir. E, bu proses e, bildiyiniz kimi 18-ci ildən başlayıbdı. 18-ci ildən bu günə qədər 1392 e, vəqant yer çıxarılıbdı müəllimlər müsabiqəsi üçün. Onlardan 466 nəfər e, müsabiqə yolu ilə işə qəbul olunubdu müxtəlif ixtisaslar üzrə. E, bundan başqa həm e, ayrı-ayrı -ayr fənn müəllimlərinin, həm də e, məktəbdə e, olan fəaliyyət göstərən vəzifəli və şəxslərin və də və e, müsabiqə yolu ilə işə qəbulu aparılır. Bu da bizə E, məktəbdəki vəzifəllərin peşəkarlıq səviyyəsinin artırılmasına, onların hansısa bir e, təsadüf nəticəsində məktəbə düşməməsinə şərait yaradır və e, bu cəhətdən də 360-a qədər e, demək vəzifəli şəxslərin e, vakansiyası çıxarılıb, onlardan e, 140 nəfəri müsabiqə yolu ilə e, işlənd təmin olunublar. Təmin olunanlar ə e, bəli özlərini çox yüksək səviyyədə doğruldanlardılar. E, təbii ki, e, müsabiqə yolu ilə gələnlər e, artıq e, öz peşələri üzrə e, topladıqları ballarla göstərir, sübut edirlər ki, onlar həqiqətən məktəbdə dərs deməyə layiq olan e, müəllimlərdirlər. Müsabiqə yolu ilə pedaqoji fəaliyyətə başlayan gənc müəllimlərimiz var ki, bu gün onların əksəriyyəti Ucaq Dağ və ya Şəhərlik gətlərində bu işlə məşğul olmağı seçir. Bəli. Onu üçün seçillər üçün onların həm maddi rifah halının gücləndirilməsini e, nəzərdə tutan qərar vardı və ora ona görə e, yüksək vəzifəli onlara e, 160 manatdan e, yuxarı e, əlavə müavinət verilir və ilkin yaşayış şəraitlərini yaxşılaşdırmaq üçün həm stimullaşdırıcı tədbirlərdən yararlana bilərlər. E, ona görə də yuxarı dağ kəndlərimizdə artıq e, bələdiyyədə ixtisas müəllimlərinə ə çox ə, ə, əvvəlkilərə nisbətən çox güclü ehtiyac qalmayım. Artıq bütün müəllimlərimiz demək ki, o sahələri seçirlər. Bu da bizi sevindirir. Təbii ki, burada təhsil infrastrukturu da mühüm rol oynayır. Mühüm Çünki həmin cətlərdə bu gün gözəl şəraitdə bəli, məl. yüksək səviyyədə yaradılmış şərait. Ə, yüksək səviyyədə yaradılmış laboratoriyalar, zəngin kitabxanalar, Əməli yəni, şəhər mərkəzində olan ümumi təhsil məktəbləri ilə Ucluqova dağ kəndində, bu gün Nürgütdə yaradılan şəraitlə, Bistə yaradılan şəraitlə, Şadədə yaradılan şəraitlə, Gərməcətəkdə yaradılan şəraitlə heç bu gün Naxçıvan şəhərinin mərkəzindəki şəh məktəblərin heç bir fərqi Təbik. yoxdur. Sözsüz ki, Muxtar Respublika rəhbərliyinin təhsile göstərdiyi yüksək e, qayğının nəticəsidir ki, bütün məktəblərimiz artıq yenidən tikilib istifadəyə verilib, şagirdlərimizin, müəllimlərimizin sərəncamındadır və bunun da əsasında sözsüz ki, müəllimlərimizin də, şagirdlərimizin də nə oxumamığı, nə də öyrətməməyə və öyrənməməyə isteyləri yoxdur, yəni mənəvi isteyləri yoxdur onların. Çünki əgər dövlət bütün vəsaitini, bütün gücünü sərf eləyib təhsilə xərcləyirsə, Biz də dövlətimizə nəisə verməliyik. Də dövlətə verdiyimiz isə vətənpərvər gənclər, vətənnə, xalqını sevən gənclər olmalıdırlar ki, bu da bizi 44 günlük müharibədə çox sevindirdi ki, həqiqətən gözünü qırpmadan vətən torpağı uğrunda, vətən uğrunda öz canını qəşməyə hazır olan övladlarımız bunu sübut elədi ki, bəli, dövlətin verdiyi, dövlətin qoyduğu xərç Hava getməyibdir. Dövləti qoruyan, onun torpağı uğrunda canından keçməyə hazır olan bugünkü vətənpərvər gənclərimiz var. Elə bilirəm 2 rayon təhsil şöbəsindən vakant yerlə təqdim olunub. Elə deyilmi? Bunlar hansı rayonlardır və orada ən çox nələrə diqqət yetirirsiniz? rayonlar üzrə vakansiyalar hələ hazırlanır. E, bu vakant yerlər avqust ayında, iyun ayında Şərq qabsı qəzetində elan olunacaq, yəni çıxacaqdır. Hər il belə olur. Yəni indi qabaqcadan danışmaq biraz düzgün deyil, e, çünki bizim əlimizdə çünki onlar zaman-zaman dəyişilə bilirlər, çünki hələ bir 3 ay vaxtımız var. E, Də görürsüz ki, 65 yaşlı olanlar ə çıxır onların sıyasında dəyişiklik olur. Yəni konkret rəqəm deyə bilmərəm, amma e, bəli, e, artıq rayonlar üzrə sifarişlər hazırlanır, göstəriş verilib, e, vakansiyalar çıxarılacaqdır. E, i̇yun ayında Şərq Qapısı qəzetində və Təhsil Nazirliyinin e, saytında, Qapsın bəli, bəli e, saytında yerləşdiriləcəkdir və onlar da sözsüz yəqin avqust ayının sonunda yeni müsabiqəyə cəlb olunacaqlar. Müsabiqədən keçən şəxslər isə sentyabrın 15-dən ümətəsir e, məktəblərində işə başlayacaqlar. Məzat xanım çox sağ olun, mən sizə təşəkkürümü bildirirəm ki, bizimlə fikirlərinizi bölüşdünüz. Belə hörmətli tamaşaçılar, verilişimizin bu sayında biz müəllimlərin peşəkarlığının artırılması üçün keçirildən sertifikasiya imtahanlarının test mərhələsinin nəticələrindən və müəllimlərin işə qəbulu üçün keçiriləcək olan müsabiqədən danışdıq. Gəlin verilişdəyimizə görüşmək ümidilə. Sağ olun, sağlıqla qalın.